Yəni çox maraqlıdır. Gecə vaxtı burada qalmışdıq. Ssenari yazırdıq. Yəni işıqları söndürsək, bir dəqiqəlik söndürsək maraqlı olar. Va belə. Oturmuşduq, ssenari edirdik. Bütün komanda oradaydı. Bir avaz gəldi. Şirin avaz. Maraqlı oldu ki, görəsən bu nədir? Ax, baxdıq, maraqlıdır. Otaqlara baxdıq, soruşduq montajorumuzdan, Ceyhun, bunu kim yığır? Dedi, heç xəbərim yoxdur, heç kim yığmır. Bizdən başqa heç kim yoxdur. Yəni, heç kim yox idi. Yəni, ancaq komanda işləyirdi. Yəni, komanda işləyirdi. Şirkətdə də bir dənə xəbərlərin adamlardı, bir də hafizə. Maraqlı oldu, mahnı axıra qədər dinlədik. Özümə fikirə getdim ki, yəni, biz çox insanlara qapı açırıq. Sual verdim ki, bu burada oxuyursa, sabah bu uşaq xanəndə ola bilər, tanınmış olar. Bəlkə biz də bunu havaqsa verilişə dəvət edək. Niyə o qapını biz açmayaq? Niyə biz o qapını açmayaq? Əhsən, nə isə, hər bir kəslə məsləhətləşdik. Yəni o avazı təqdim eləyək. Dəvət eləmək istəyərdim. Bu insan elə oldu ki, gecə vaxtı oxuyurdu, çox maraqlı oxuyurdu. İş başındaydı. Gəldik, dedi, sən oxuyasın, dedi, mahnın yoxdur, götürməmişəm. Dedim, sən narahat olma, bizim prodüserimiz hətta sənə mahnını da tapıb. Pənaha da mən deyəndə, Pənah təəccübləndi ki, mən tanımıram. Pənah onun adı günün eləməyib, baxar. Eləyəcək. Hətta mənə söz verdi ki, bundan iş yaxşı getsə, bizim boşacaq, piyarı ilə məşğul olacaq. Özümü bizə tanıyır. Allah sizdən razı olsun, təşəkkür edirəm hər birinizə. Oxumaq, yəni bu elə bir şeydir ki, yəni mən oxuyanlar yəni yaxşı başa düşər ki, yəni bu adam yəni qanından gəlməlidir. İstər musiqili savadın var. Bəli. Haran düşmüşəm? Şu humanitar kollecini bitirmişəm. Arif olanın sevgili canan vətəndir. Arif olanın sevgili canan vətəndir. Həm namusu, həm qeyrəti. Vicdan vətəndir. Ölsəm vətən uğrunda, buna fəxr edərəm mən. Könlüm nə zaman istəsəm, qurban vətəndir. Ayəm, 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 ayə